Salam dostlar. Hoş gördük her birinizi. Dünen ürün qırağından yığdığımız tonlarıdır. Bugün bundan həm nardaşa, həm də təbii nasıl hazır edir. İnşallah ki, yaxşı olur. Dostlar, əvvəlcədən hər birinizə təşəkkür edirəm. Bütün rəylərdə yazırsınız. Hər kəs babadan narahatdır. Mən sizə dəfələrlə qeyd elədim ki, baba işləyir. Ona görə çəkilişlərdə olmur. Günorta 12-də gedir. Axşam haradasa 9-10-a gəlir. Bugün babanın bir saatlıq evdə işi var. Qalıbdır. Hələ işə getməyib. Baba buradadır. Bugün biz üçün çay dəmləyir. Çox sağ olsun. Əziz, məni və mənim gəlinimin izləyiciləri, mən sizdən o qədər razıyam ki, siz məni axtarıbsınız, mən üçün narahat olubsunuz. İndi bugün təzadüfdən elə yarandı ki, mən uşaqlara çay qaynadası oldum. Sağ olun ki, ayaqda maraqlanmışsınız. İndi bizim işimiz biraz gec olduğuna görə evdə dayanmışam. Bugün sizinlə görüşmək bana nəsib oldu. Sağ olun. Sizə minnətdarım. Like verməyi unutmayın. Çay çəyə. Əllərinə sağ. Qaynadı mısınız? Hə, qaynadı, dəmlədim, çay çək. Dostlar, baba çay qaynatdı, getdi. Çox təəssüf zəng elədilər, gəl, getməli idi, getdi. Çay qaynayıb başımızlara qarşı. Gəlin yüklə. Biz də kənd çəyərlərinə sağ. Az biraz narşata böyle çok ediyor değil mi? Çok ediyor.
başladı. Demek narı sıxdıq dənəsini. Hası ki cezeyi çıxdı. Hemen cezeyi su töktüm. Bir damcı pörtlətdim. Baxın nə boyda. Artıq suyu çıxdı yenə. İndi bunu nardaşa üçün hazırlayıram. Nar soku üçün də bir dənə böyük belə tülü 4 yerə qatlayıram. Hətta bir 5-6 yerə qatladım. Qoyuruq süzgəncin içinə. Buradan süzəcək ki tam dibinin kilkəsi buna çöksün. Yerdə qalanını da yarı böləcəm. Demək yarısını sok eləyirəm, yarısını nardaş eləyirəm. Tekrar bir de süzürüm. Demek bu nar soku üçündür. Bunu da nardaşa eləyirik. Nardaşaya süzmürük. İndi bunu qoyuruq ta ki qatılaşıb. Qatıb bəhməz halı alana qədər qaynasın. İkisini də qoyaq qaynasın. Nardaşamız artık kaynara düşüb, kaynır, hətta artık qatlaşmağa doğru gedir. Nar sokumuz da demək ki, kaynır, üzünə belə kəf yığılır. Bu kəfi ehmalca yığırıq, üzünü tam təmiz yığırıq. Bankalarımız da isti olmalıdır ki çatlamasın. Qapaqlarımızı da belə qaynaq suya salıb yenə streç eləyirik. Ağzını həmən də isti bağlayırıq. Tət çeviririk ki, qapaq isti tutsun, qapaq kifləşsin.
Sosu artık kaşığımız da hazırdır. Buna da yine tuz dökürük. Damak tadımıza uygun. Yine bir 10 dakika tuzla kaynasın. Artık bankalara dolduralım. Dostlar, nar sokumundan nardaşam hazırdı. Nardaşı hazırlamışken dedik yanında da balık olsun. Bugün sazan balığın kebabını hazırlayırız. Balık için, kebap için bize lazımdı. Balık kebap için. Duru yağ, bizim tarlanın biber pastası, acılı biber pastası, kara istiyot, kırmızı paprika, bir de tuz. Dostlar, rəngine bakın, necə güzel şeffaf rəngi var. Yani evde hazırlanan biber pastasından olmaz. Böyle mağazadan aldığımız bizim tarlanın çok güzel balıqda, toyuq kebabında çok güzel rəngi olur kebab edende. Balığımızı tertemiz yuduk, temizledik.
Boğuyorum. Biraz da kartof kebabı eləyirəm dostlar, balığın yanında, öz sosunda çok güzel dadlı olur. Aa, gel buradayım. Kartof da
Hoşladın mı iyi gün? Dadına baxın, əsl havasıdır, balıq havasıdır, özümüzün də təbii hazırladığımız qardaşa. Kartofla, eyni kirpçik, nə deyilsin, elə bir şeydir. Kartoftu. Bismillah. Çok güzel bir şey. Elin kardeşe tökün, ondan güzel dağılır.